6 ildən çoxdur ki, dilindən qəm əskik olmayan Dilqəmdən bəhs edəcəm. Dilqəm Əskərovdan. O Dilqəm Əskərov ki, 2014-cü ilin iyul ayında qohumlarının məzarlarını ziyarət etmək məqsədi ilə işğal olunmuş Kəlbəcər rayonunun ərazisinə gedərkən, işğalçı dövlətin hərbçiləri tərəfindən girov götürülmüşdü. Girov götürüldükdən sonra Dilqəm Əskərov müxtəlif işgəncələrə məruz qalıb. Hər əlindən bir barmağını qırıblar. Dəyənəklə vuraraq başında sınıqlar yaradıblar. Mən bir tərəfim orada iflic oldu, tamam, qolum qıçam işləmədi. Və bu vəziyyətdə də məni sürüyə-sürüyə, yəni biri sağdan tuturdu, biri soldan, biri də arxadan, toqqamdan tuturdu. Bu vəziyyətdə məni məhkəməyə apardılar. Yəni bir il həm istintaq, həm məhkəmə. O istintaq vaxtı qondarma rejimin belə deyək, güya milli təhlükəsizlik naziri nə idi ona? Viktor Kaçaryan adlı daşnaq terror təşkilatının üzvü idi. Qaldırırlar məni onun yanına. Xeyli mənlə söhbət edirdi, sonra qandal vururdular. Dubinka ilə özü döyürdü. Sonra yanında olan, yəni o ya baş prokurordu, ya nə bilim kimdi. Onlara deyirdi, xəkətib, na pabit. Sonra da onlar döyürdü. Hərə bir-iki dubinka vururdu. Sonra sürüyüb, aparıb, atırdılar. Yəni padvala. İşgəncələr belə oldu. İki dəfə mən toka birləşdirdilər, toka verdilər. Yemək o bir il müddətində Xan kəndində olanda, yəni verilmədi. Mən 105-7 kilo oydum, oldum 55 kilo. Bunlar hamısı Qırmızı Xaç Komitəsi çəkir, tərəzisi var idi, hər dəfə yerəndə çəkirdi. Dilqəm Əskərovu daha sonra Şuşa türməsinə aparıblar. Bir xeyli orada qaldıqdan sonra, yəni Şuşa işğaldan azad edildikdən sonra onu Gorusa göndəriblər. Gorusda hələ maşından düşəndə badaraq verdilər, yıxdılar. Orada 5-10 dəqiqə təpşilədilər. Bütün pal-paltarım nə var idi, hamısını cırdılar. Gorusun türməsində, yəni o, deyim ki, nazor yox. Mənim o, mayor özü, mən bir neçə işimi uğradı, zubunu, şatqanı, corabımı. Sonra Yerevandan gəldilər, bizi Yerevana aparanda yenə döydülər. Yerevandan gələn 6-7 nəfər idi. Yəni məni döydülər, hətta tutdu divara vurdu. Burada burnumda da yaralanmışdı. Şahbaz Quliyev də heç də birlikdə girov düşdüyü Dilqəm Əskərovdan az qəm yeməyib. Şahbaz Quliyev danışır. Sitat. Onların insan haqqında heç nə xəbərləri yoxdur. Onlardan ötəri insan hissətdir. Bir yandan vətən sevgisi, bir yandan ailə həsrəti, bir yandan işgəncələr. Bax, bütün bunlar Şahbaz Quliyevi bir xeyli qocaldıb. Onlar nəinki təkcə Azərbaycan, elə orada olan ermənilərə də o zülmü verən, heç kəsən ağzını açmağa qoymurlar onlar. Bir il ütülüyüblər bizi. Bir il o dubinkanı qırıblar. Ondan sonra bir il təpikdən, yumruqdan bizim canımız qurtarmayıb. Bir il. Hələ də axır vaxtlar Yerevanda dəyilən təpiklərin izi durur ayaqlarımda. Əllərim qırıqdır. Başımda çapxılar var. Qulağımın dibində tapança atılmaq. Birinci gün heç döyülübdü, mən dalışı hiss eləməmişəm. Bir vaxt ayılmışam ki, təmiz başıma su döküb, lütləndiriblər, paltarımı gəzirlər, təmiz suyun içindəyəm. Yəni, avtomatla vurmuşdular başıma, mən hiss eləməmişəm. Nəfər gətirirlər, hara gətirirlər, bilməmişəm ki, mən hara gətirirlər. Avtomatla, ondan sonradakı, ailəndən sonradakı burunda, zadda cənət. Ağız burun qalmayıb. Yumruqlardan dəyər, təpiklərdən dəyər bilməmişəm. Yəni onlarda mən 41-45-in müharibəsini o kinolarda görülən Hitlerin verdiyi əzabı mən gözümlə gördüm. Xatırladım ki, Dilqəm Əskərov və Şahbaz Quliyev dekabrın 14-də 2020-ci il 10 noyabr tarixli üç tərəfli bəyanatın 8-ci bəndinə əsasən azad edilərək vətənə qaytarılıblar.